Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində satışa yeni 2 mərtəbə 4 otaq bir evimiz çıxıb. Ev metroya gedən avtobusun dayanacağından 1 dəqiqəlik məsafədir. Evlə avtobusun arası 10-15 addımdır. Həyətinə bir maşın rahat formada saxlaya bilərsiniz. Hündür və qoru bir ərazidir. AV parkın arxasıdır. Paket kupçadır və ipoteka yararlıdır. Kürsülüdür, tam təmirlidir. Otaqların genişliyi əladır. Yəni həyətinə bir yox, daha doğrusu iki maşın da saxlamaq olar. Həyətin genişliyi, uzunluğu yaxşıdır. Belə həyətimiz var. Deməli daxil olaq evə. 5 daş kürsülüdür. Dayanacağa çox yaxındır. Metroya gedən avtobusdan söhbət gedir. Birinci mərtəbəyə daxil oluruq. Birinci mərtəbədə qonaq otağımız. Evin qiyməti çox münasib bir qiymətdir. Videonun sonunda qiyməti qeyd edəcəm. Geniş bir qonaq otağımız. Birinci mərtəbədə qonaq otağı, mətbəx və sanuzeli var. Burada birinci mərtəbənin sanuzeli, təmir qaydasında və mətbəx. Burada da balon banki otağıdır, hər zaman olduğu kimi. İndi isə qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbəyə qalxırıq. İkinci mərtəbədə 3 dənə iri yataq otağı var. Bu bizim bir yataq otağımız, sanuzelimiz. İkinci yataq otağı, bu yataq otağından eyvana çıxış var. Dəyərli izləyicilər, bu evin satış qiyməti 105 min manatdır. Real alıcı endirimi olacaq. Əlavə sual olarsa profildə nömrəmiz var.